Adam bu vəziyyətdədir. Sən harda xidmət edən olmuşsan etibar. Harda xidmətli olmuşsan? Harda xidmətli olmuşsan? Qubatlıda. Sonra harda xidmətli olmuşsan? Zəbrəldə. Sən medal falan veriblər. 80 manat təqaüd alırsan. Sən yatmışsan psixoloji şeydə, ruh həsrət dispanserində. Yatmışsan? Neçə dəfə yatmışsan? Dörd dəfə. Videoda gördüyünüz şəxs 2-ci Qarabağ müharibəsi iştirakçısı Etibar Əliyevdir. Psixoloji vəziyyətinin yaxşı olmadığı üçün jurnalistin suallarına cavab verməkdə çətinlik çəkir. Bəzi sualları cavablandırmır, bəzilərinə lakonik cavablar verir, zəif səslə danışır. Müharibə iştirakçısının videosunu paylaşan jurnalist Qarabağ TV-nin əməkdaşı Xəyal Salmanzadə bildirir ki, Etibar Əliyevi təsadüfən görüb, saatlarla ünsiyyət üçün cəhd edib və məlum olub ki, o qollarını kəsərək intihara cəhd edib, daha sonra yaşadığı evdən çıxaraq özünü ataraq intihar etmək üçün su kanalı axtarıb. Jurnalist Etibar Əliyevlə danışaraq çoxsaylı xahişlərlə onu fikrindən daşındırıb və evində qonaq edib. Xəyal Salmanzadənin sözlərinə görə müharibə iştirakçısının ata və anası həyatda deyillər. Evlidir, övladı yoxdur. 80 manat aylıq müavinət alır və problemləri ilə bağlı aidiyyatı qurumlara olan müraciətləri nəticəsiz qalıb. Mən bugün indilərdə bax bir neçə saat bundan qabaq Bərdədə idim. Gördüm ki, bir nəfər qolu yaralı gedir bu başa, o başa və çox böyük bir məsafəni getirir, qısa. Bir 5 metr bir yana addımlayır, 5 metr bir yana. İstər-istəməz diqqətimi çəkdi bir jurnalist kimi. Gördüm, problemli bir insandır. Yaxınlaşdım, maraqlandım nədir. Gördüm, belə sərt reaksiyalar verir, psixoloji problemləri var. Ondan sonra istər-istəməz mən bunu dilə tutdum, xahiş elədim, nədir, nəçidir. Bir qismən ki, 2 saat ərzində toparladım, oldu ki, qardaşımız qazidir, Gəncədəndir. Özünü evdə doğrayıb, qollarını, ondan sonra evdən sakitləşdiriblər, deməli, atası, anası yoxdur, qazi qardaşımızın, bir həyat yoldaşı var, övladları yoxdur. Ondan sonra evdən çıxıb və yarı piyada, yarı maşına, nə bilim, belə aşalıb gəlib ki, kanal axtarım, bir özümü öldürüm. Mən xahiş, minnət yalvardım. Mən bir şəhid qardaşı kimi təbii ki, qazilər şəhid ailələrini hər zaman, yəni borcumla əlavə həmişə onları özümü bir əzim vermişəm. Götürdüm, gəldim evə. Adamın psixoloji problemləri olduqca ağırdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri isə buna 80 manat müavinət alıb, müharibə iştirakçısı kimi. Amma adam psixoloji olduqca ağır bir vəziyyətdədir. Bax, bu durumdadır. Elə danışmır, bir o qədər də danışmır, fikrini bildirmir. Bax, gördüyünüz kimi qolunu doğrayıbdır. Bax, deməli, Gəncədə özə, deməli, nə qədər gözləyiblər. Skor gəlib, sonra birinə vurub, biraz oturub evdə, oradan çıxıb. Bax, bu qazi qardaşımız özə valideynlərini itirib, bayaq qeyd etdiyim kimi, bir xanımıdır, bir özüdür. 80 manata, 150 manata Gəncədə kirada qalır, 80 manatda müavinət ayrılır. Dəfələrlə xəstəxanalarda yatıb, psixoloji dispanserlərdə, ruhi əsəb dispanserlərində yatıb, nə bilim, həkimlərdən keçib, bəzən imkan olub, reseptini ala bilib, bəzən ala bilməyib. Bax, bu durumdadır, Gəncə şəhərindəndir, daha doğrusu Gəncədə kirayədə yaşayır. İş doğru düzgün elə belə dedik ki, öçəliyəm. Dəfələrlə deyir, getmişəm, imtina veriblər mənə. Kağızı da, mən baxdım, gördüm ki, imtina veriblər. Adam bu vəziyyətdədir. Sən harda xidmət edən olmuşsan, etibar? Harda xidmətdə olmuşsan? Harda xidmətdə olmuşsan? Qubatlıda. Sonra harada xidmətdə olmuşsan? Zəbrəldə. Sən medal falan veriblər. 80 manat təqaüd alırsan. Sən yatmışsan psixoloji şeydə, ruh həsrət dispanserində.
Yatmışsan? Neçə dəfə yatmışsan? Dört dəfə. Niye özü doğradı? Niye doğradı? Niye doğradı? Özünde olmadı mı? Niye? Epilepsiyen de var. Muharibeden evvel olup yoksa kabak olup. Yani evvel olup sonra olup. Muharibeden sonra olup. Ben buradan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən, Gəncə Şəhər İcra Hakimiyyəti o Niyazi müəllimdən. Niyazi müəllim, bir dəfə də bir şəhid ailəsi, anası orada intihara cəhd eləmişdi. Biz sizin sakindir. Lab kirayədə qalsa da biz vətəndaşdır, sizin vətəndaşınızdır. Sahib çıxmalısınız, lazımsa kirasına dəstək olmasa. Heçdat müharibə iştahçı, bu adam gedib işləyə bilər bu vəziyyətdə. Həştat manat müavinətlə 150 manat kiranı ödəmək olar, hələ qazın işığını demirəm. Ölkədə od tutub bahalaşma başlayıb gedir. Mən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət edirəm. O gün bizim bir qardaşımız var, qazi danışdı. Sən Allah yığışdırın bu zəfər alt sistemi, bu vicdanınızla bu vətəndaşlara xidmət edin, bu qazilərə xidmət edin. Ki Allah şahiddir ki, Allah şahiddir ki, mənim bu adamla uzaqdan yaxın heç bir tanışlığım yoxdur. Və bəlkə də mən bugün bunu bu adamı bura gətirməsədim, indi sabahları bir qazi də intihar elədi. Bir neçə gündən sonra belə bir yayaq deyəcək qazi yoxa çıxıbdır. Bu bizim vətəndaşımızdır, getdi bizdən ötürü. Sizin qardaşınız, bacınız, oğlu, dayınız oğlu, əminiz oğlunu, adi bir icra nümayəndəsinin bir oğlu getmədi bu müharibədə, iştirak eləmədi. Qardaş gedib də bizdən ötürü, canım fəda edib də. Niyə kömək eləmirsiniz, niyə dəstək olmursunuz? Bəs bu da sabahın bir atası ola bilər, övladları ola bilər, gələcəyi ola bilər. İndi siz insanlar vəziyyətə baxın ki, adam yoldaşını qoyub Gəncədə çıxıb gəlib çıxıb Bərdəyə. Və bu gecədə mənim qonağımdır. Mən sabah tezdən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə də rica edirəm. Nömrəmi də qoymuşam 050-210-2735. 050-210-2735. Əlaqə saxlasa adam lazımsa xəstəxanaya yerləşdirsin, lazımsa adam 50 təyinatı versin, xanımını nəzarətdə saxlasın, xanımın diqqətdə saxlasınlar, kömək eləsinlər, dəstək dursunlar. Biz dövlətə biz nə vaxt biz arxalanaq, nə vaxt sığınaq, nə vaxt kömək istəyək, nə vaxt dövlət bizi ağuşuna alacaq ki, sən mənim övladımsan.